Növbəti misal çəkəcəyimiz sahabə Əbu Abdullah Hüzeyfə ibn Yəməndir. Radiyallahu anh. Peyğəmbər sallallahu aleyhi və səlləmin məşhur sahabəsidir. Rasulullah sallallahu aleyhi və səlləm münafiqlərin adlarını Hüzeyfəyə öyrətdiyinə görə ona sirrin sahibi deyirdilər. Hüzeyfə ibn Yəmən radiyallahu anh nifaq və münafiqlər mövzusunu hamıdan yaxşı bilirdi. Ondan nədir nifaq deyə soruşan adama o belə cavab vermişdir. İslamdan danışmaq, lakin ona əməl etməmək. Bu sahabə gələcəkdə baş verəcək fitnələrlə bağlı neçə-neçə hədislər rəvayət etmişdir. Hüzeyfə ibn Yəmən radiyallahu anh rəvayət etdiyi məşhur hədisdə deyilir ki, Hüzeyfə demişdir, İnsanlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən xeyirxah işlər barədə soruşardılar. Mən isə ondan şər əməllər barəsində soruşardım ki, xətəri mənə dəyməsin. Bir gün mən dedim, Ya Rasulullah, biz həqiqətən də cahillik və şər içində yaşayırdıq. Allah bizə belə bir xeyir nəsib etdi. Bu xeyirdən sonra şər gələ bilərmi? Peyğəmbər sallallahu aleyhi və sələm bəli dedi. Mən soruşdum, bəs bu şərdən sonra yenə xeyir gələ bilərmi? Peyğəmbər sallallahu aleyhi və sələm dedi, bəli, lakin bu xeyirə şər ləkəsi bulaşacaqdır. Mən soruşdum, o nə ləkədir, ya Rasulullah? Dedi, mənim yolumu tutub getməyən adamlar olacaq. Onlar yaxşı işlər gördükləri kimi pis əməllər də edəcəklər. Mən soruşdum, bəs bu xeyirdən sonra şər gələcəkmi? Dedi, bəli. Həmin vaxt cəhənnəmə çağıran azğın adamlar olacaq. Kim onların çağırışını qəbul etsə, cəhənnəmə atılacaqdır. Mən dedim, ya Rasulullah, onları bizə vəsf et. O buyurdu, onlar bizlərdən olacaq və bizim kimi danışacaqlar. Soruşdum, o vaxta qədər yaşasam mən nə edim, ya Rasulullah? Buyurdu ki, müsəlman cəmaatına qoşul və onların imamına tabi ol. Dedim, bəs onların nə bir cəmaatı, nə də bir imamı olmasa necə? Dedi, arxa dişlərinlə ağac kökündən yapışmış olsam belə, o firqələrin hamısından uzaq dur və ölüm səni haqlayana dək bu vəziyyətdə qal. Yenə bir rəvayətdə Hüzeyfə radiyallahu anh demişdir, vaxt gələcək fitnə baş qaldıracaq. Həmin vaxt bu fitnədən yalnız dua edən kimsə, özü də dənizdə batan kimsə tək dua edən kimsə qurtulacaq. Yenə bir hədistə o Peyğəmbər sallallahu aleyhi və sələmin belə buyurduğunu rəvayət etmişdir. Canım əlində olan Allaha and olsun ki, siz ya insanlara yaxşı işlər görməyi buyuracaq və onları pis işlərdən çəkindirəcəksiniz, ya da Allah sizə elə bir bəla göndərəcək ki, ondan sonra nə qədər dua etsəniz belə dualarınız qəbul olmayacaq. Yenə bir hədisdə o, Peyğəmbər sallallahu aleyhi və sələmin belə dediyini rəvayət etmişdir. Məndən sonra sizin aranızda cəmaata yalan danışan və onlara zülm edən böyükləriniz olacaq. Kim onların yalanını təsdiqləsə, ha belə onların zülmünə dəstək versə, o məndən uzaq, mən də ondan uzaqam. Belələri qiyamət günü mənim hovuzuma yaxınlaşa bilməyəcəklər. Lakin kim onların yalanını təsdiqləməsə, ha belə onların zülmünə dəstək verməsə, o məndəndir, mən də ondan. Belələri qiyamət günü hovuzumun başında mənim yanımda olacaqlar. Həmçinin rəvayət edilir ki, bir gün Hüzeyfə ibn Yəmən radiyallahu anh yerdən iki daş götürüb onları bir-birinin üstünə qoyur. Sonra tələbələrinə deyir, bu iki daş arasında işıq görürsünüzmü? Onlar cüzi bir işıq görürük deyə cavab verdikdə Hüzeyfə radiyallahu anh deyir, vaxt gələcək, bidətlər ayaq açıb hər tərəfə yayılacaq. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsi o bidətlər arasında, bu iki daş arasında görünən işıq kimi görünəcək. İş o yerə gəlib çatacaq ki, haq yolda olan möminlər bidəti tərk etdikdə, bidətçilər və avamlar onları qınayıb deyəcəklər. Bunlar haq yoldan azmışlardır.
sünnəni tərk ediblər. Bu sahabə gələcəkdə baş verəcək fitnələr barədə 40-dan çox hədis rəvayət etmişdir. Həmin hədisləri bir yerə toplasaq, hansı fitnələrin baş verəcəyini öyrənib, onlardan qorunmaq üçün tədbirimizi görə bilərik. Nəhayət, Rasulullah sallallahu aleyhi və səlləmin onu tərifləməsi. Peyğəmbər sallallahu aleyhi və səlləm ona və onun anasına dua edib demişdir: Allah sənin və sənin ananın günahlarını bağışlasın.